Ha Fəxri, vaxta var axı hələ. Yarım saat hazırlaşıb çıxacağım. Yo yo, sən gəlmə, özüm gələcəm. Hələlik. Nənə. Ay can. Nənə Fəxri idi zəng eləyən. Günorta Sərnaz xanımla gələndə mən şam yeməyinə dəvət eləmişdim. Təşəkkür əlaməti olaraq. Bizə hazırlaşıb ora gedəcəm. Sənə nəsə lazım deyil. Səhər sənə soruşanda axşın haqqında danışdın. Amma Fəxrin adını çəkmədin. Mən də dərinə getmədim bala. Amma hər şey görürəm. Nə var, nə yox, hiss eləyirəm. Mən istəmirəm sən onunla görüşəsən, mən balam. Niyə? Anasına xoşum gəlmədi. Nə dedi ki, xətrinə dəydi? Yo, xətrimə dəymədi. O mən niyə xətrimə dəysin ki? Sadəcə olaraq cümləsinin başı, axırı mən doluydu. Mən beləyəm, mən eləyəm, mənim balalarım, mənim tərbiyəm. Elə bu. Bir də Akşın haqqında danışanda o qədər yetim, yiyəsiz, kimsəsiz dedi ki, özü də elə nifrətlə dedi. Azı qalıb ürəyimə xəncər saçdılar. Ay, mənim balam, bizimki onlarla tutmaz. Maşallah, böyümüsən. Özün qərar verə bilərsən. Amma əmrəmcə deyil. Nəyə şəklini atsan? Hə, məzələnsən, mən şəklə baxdım, ağır asıyım. Hə, özlərinə dinən məsləhətli bir şey versinlər, qızıl gül olsun. Hə? Hə, yoxdur, zambaq olsun. Hə, hər nəticə al gəl də, al gəl. Fəxri, mənə bağışla gələ bilməyəcəm, nənəm icazə vermədi. Hə, tapdın, əla. Deyəm, dəqiq soruşum, deyirəm. Amma son sinif cüzməyə şam nə qədər götürsün? Hə, nəsə, götür də, bir qutu götür. Alı, bu da kabinetin açarı hazırdır. Nə vaxt səsin qalxarsan. Hə, heç nə, gəl. Yaxşı, gözləyirəm. Götür, gəl.